dağılmadı. Bütün əsgərlər bir daha səngərdə üzü yuxarı baxmamalı. Dağların üstündə, ucalarda oturmalı. 30 ildir biz o utancı yaşayırıq. Bir canımız mı var? Allah nə yazıbsa, o da olacaq. Amma mən imkan vermərəm ki, o şəhidlərin ruhu qarşısında, o qazilərimizin qanı qarşısında korkar, döyüşdən imtina edənlər rahat yaşasın. Ona imkan vermir. Biraz öncə dediyim sayda adamlar hamısı adam içinə çıxa bilməyəcək və müvafiq qanunlar hamısı tədbiri görür. Şərəfli yolu seçin. Doğru yolu seçin. Bu üçündən biri gəlsin başımıza. Ya qalib olaq, ya qazi olaq, ya şəhid olaq. Başqa bir seçim heç bir Azərbaycan əskərində ola bilməz. O ana bacılarımız hal-hazırda Azərbaycanın bütün xalqı. Mən adam tanıyıram, şəxsən, qadın. Qadın tanıyıram. Evdən cəhizi yorğanın yolluyor. Adiyanın yolluyor. Ben adamlar tanıyıram. Biz o xalqın üzrə necə baxacaq? Qayıdıb necə gəzəcəyik o rayonda, şəhərdə ki? Akraşım edə bilmədik. Odur ki, bizə nə lazımdır? Dəmir nizam intizam, komandirlərin verdiyi tapşırıqlar sözsüz yerinə yetirmək, təlim və məşq hazırlaşmaq. Sizə də hücum tapşırığı gələndə şığıyıb, o yerdə qalanları da məhv edib, o müqəddəs torpaqlarımızda donuzları yox, Azərbaycanın namuslu, qeyrətli xalqı nümayəndələri yaşasın, əzanlarımız oxusun. Dağılmış məhcidlərimiz düzəlsin. Bizim qarşımızda başqa heç bir şey düşünülməyir. 5 rayon işğaldan azad olunub, çox az sayda şəhid vermiş. Lazım olacaq, bir o qədər də verir. Amma heç kim başqa bir şey düşünməyir. Bak bütün beynəlxalq aləmi təzyiqin qarşısında